Bugün Magnoli üçün xüsusi bir gün oldu. Səhər saatlarından başlayan tədbirin birinci hissəsində Magnolili rəssamların sərgisi bu şəhərdə fəaliyyət göstərən müəssisələrin məhsulları nümayiş olundu. Tədbirə ölkə prezidenti Georgi Margvelaşvili, başnazir İrakli Qaribaşvili də təşrif buyurdular. Ölkənin rəhbər şəxsləri rayonda həyata keçirilən infrastruktur layihələrin maketləri ilə tanış olaraq Samovar çayına qonaq oldular. Sonra idman tədbirlərini Marnevli rekordsmenin bacarığını izləyərək tonqal qaladılar. Hər birinizi salamlayıram. Bu günəşli gündə sizləri görmək mənim üçün xoşdur. Buraya gəlməkdə məqsədimiz sizinlə birlikdə bayramı qeyd eləməkdir. Xatırladım ki, biz hamımız sizin xidmətinizdəyik. Biz sizinlə birlikdə daha güclü, xoşbəxt və inkişaf etmiş Gürcüstanı yaradırıq. Siz bunun üçün çox əmək qoyursunuz. Əlinizdən gələni edirsiniz. Sizin gördüyünüz işlər, bacarığınız hamıya məlumdur. Bugün yeni günlərin başlanğıcıdır. Mən bugün və ilin hər günü sizinləyəm. Məhz sizinlə birlikdə xoşbəxt Gürcüstan üçün mübarizə aparırıq. Bir daha bayramınızı təbrik edirəm. Xoşbəxt olun. Nowruz bayramınız mübarək olsun. Nowruz bayramınız mübarək olsun. Hər birinizi bayram münasibəti ilə təbrik edirəm. Biz bugün sizinlə birlikdə bayram edirik. Mən sizin əmək sivərliyinizi dəyərləndirirəm. Bizim ölkənin sayılıb seçilmiş vətəndaşlarısınız. Prezidentin də buyurduğu kimi biz hər zaman sizinləyik. İstəyirik şad və qəmli günlərinizdə həmişə yanınızda olaq. Bizim dədə-babalarımız daim ölkəmizin daha yaxşı gələcəyi üçün çalışırdılar. Biz də birlikdə buraya gələrək daha yaxşı gələcək üçün birlikdə mübarizəyə hazır olacağımızı demək istəyirik. Bugün minlərlə insan pul ilə aksiyaya gedirlər. Onlar gələcəyi düşünmürlər, inkişafa qarşıdırlar. Biz burada bir olmağımızı, yaxşı gələcək üçün çalışacağımızı təsdiqləyirik. Biz güclü Gürcüstana, güclü regionun əhalisinə güvənirik. Bayramınız bir daha mübarək. Tədbirlərə mərkəzi və yerli hakimiyyətin digər nümayəndələri də qatıldılar. Martın 21-i Novruz yeni gün mənasını verir. Bu yalnız Azərbaycanlıların bayramı deyil. Mən Gürcüstan vətəndaşlarını, hər kəsi yazın gəlişi münasibəti ilə təbrik edirəm. Gələcək həyatlarında onlara uğurlar arzulayıram. Gürcülərin, Azərbaycanlıların gözəl Novruz bayramını təbrik edirəm. Bu hamımız üçün yazın gəlişi bayramdır. Hər birimiz bu yazı da qarşılamağı bizə qismət elədiyi üçün Tanrıya şükür eləməliyik. Hələ ölkəmizdə görüləsi işlər çoxdur. Dostlar, bu qədim bayramdır. Biz yazın bayramını, həyatın, yeniliyin, uğurların, sabahçı günümüzün bayramını qeyd edirik. Bu bayramda iştirak etdiyim üçün çox xoşbəxtəm. Bütün həmvətənlərimizi birinci gün Novruz bayramı münasibəti ilə təbrik edirəm. Onlara can sağlığı, uzun ömür arzulayıram. Süfrəsindən ruzu bərəkət əksik olmasın. Sağ olsun, Allah onlara yar olsun. Marneuli sakinlərinin bayramını təbrik edirəm. Qoy bu yaz hər kəsin ailəsinə ruzi bərəkət gətirsin. Rustaveli küçəsində təşkil olunan konsert bugünkü tədbirdə daha da təmtəraq yaratdı. İfaçılar, tamaşaçıları rəqslər və musiqilər ilə sevindirdilər.
Novruz bayramı münasibətilə bütün Azərbaycan xalqını, bütün Gürcüstan xalqını hamısını təbrik edirik. Həmişə bayramımız belə xoş gəlsin, firavan yaşayaq. Xatırladım ki, Novruz bayramı Gürcüstanda 2010-cu ilin martın 21-dən milli bayram kimi elan olunub. Bravo, bravo, bravo!